Her vaktiniz hayır olsun. Kanalıma hoş gelmişsiniz kızlar. Seherimizi bile güzel menzereyle atmak necə de güzel təsir edin insanım. Günümüz xeyirli ve uğurlu olsun inşallah. Bugün sizinle bak belə güzel, mühteşem bir tort hazırlayacağım. Resepti ise sizinle bölüşeceğim. Reseptimiz ise adi bir kek reseptidir. Dörd adet yumurta ve bir stəkan şeker tozunu yaxşıca mikserle çalıram. Daha sonra isə 1 stəkan un, 1 paket vanilin və 1 paket qabartma tozunu əlavə edirəm. Budur. Kojumuz hazırdır. Son zamanlar artık ben tort için koj hazırlayan zaman yumurtanın ağını sarısından ayırmıram. Hamısını bir yerde mikserle çalıram. İndi ise tortumuzun kenarlarını bile bezemek için svayardi peçenyesini hazırlayacağım ve resepti sizinle paylaşacağım. Bize lazım olacak 2 adet yumurta. Yumurtanın ağını sarısından ayırıram. Ve ilk önce yumurtanın ağını mikserle yaxşıca ağırına dek çalıram. Daha sonra ise 2 xörək qaşığı şeker tozu əlavə edirik. 1 xörək qaşığı yumurtanın ağına, 1 xörək qaşığı ise sarısına əlavə edirib yaxşıca mikserle çalırıq. Yumurtanın sarısını ağırana dek mikserle çaldıktan sonra ise yumurtanın ağına ilave edirik. İki xörək qaşığı yarım un ilave edip yaxşıca karıştırırıq. Alınan xəmiri videoda gördüyünüz şəkildə şpritslə forma verib sobaya göndəririk və 180 dərəcədə bişiririk. Ve svayardi peçenyalarımız artık hazırdır.
İndi isə keçirik kremin hazırlanmasına. Krem üçün mən krem şantidən istifadə edəcəm. 2 paket krem şanti tozunun üzərinə 1 stəkanlıq süd əlavə edib mikserlə qatlaşana dək çalıram. Kremimiz artıq hazırdır. Kremimizin üzərindən bir kəsə krem götürüb kənarda kakao ilə qarışdırırıq. Və artıq keçirik tortumuzun bəzədilməsinə. İndi isə tortun üzəri üçün glazür hazırlayacağım. Bizə lazım olacaq 3 xörək qaşığı şəkər tozu, 3 xörək qaşığı kakao və 3 xörək qaşığı süd. Hamısını qarışdırıb ocağa qoyuruq. Keksimiz bir kojdan ibarət olduğu üçün biraz alçaq oldu və svayac peçenyasını mən 2 hissəyə böldüm. Tortumuz artık hazırdır.